Ağa, sen mənə, Həmzə, sənə gətirib polisə götürən, gətirib ki, camaq üstə bu formada gedəsən, hə? Gözləyirəm sənə, gözləyirəm də sənə, baxıram sənə, baxıram, hə, baxıram. Ağa, hədə çək, hə, kimə zəng etsən? Azərbaycan Xalq Cəbhəsi Partiyasının fəalı Zamin Salayev 30 sutka inzibati həbsə məhkum edilib. Bu barədə AXÇP məlumat yayıb. Məlumatda deyilir ki, partiyanın digər fəalları Nicat Abdullazadə və Ceyhun Novruzov isə 50 manat məbləğində inzibati qaydada cərmələnib. AXÇP hesab edir ki, Salayevin saxlanmasının səbəbi Salyan rayonunun polisi barədə çəkdiyi video ilə bağlıdır. Həmin video sujetdə Salayev iddia edirdi ki, polis kapitanı Həmzə Əzizov Salyanda 21 yaşlı qızı zorlayıb. Polis kapitanı isə öz növbəsində bildirir ki, o qızın nəslində kişi yoxdur ki, sən gəlmisən. Çox kişi yoxdur ki, sən gəlmisən onun yerinə. Burada araşdırma baxsa. Mənim elimdə obamdır. Yox, onun anası, atası, qardaşı, əmzi, dayısı yoxdur. Zəhv gördün də onları. Sən onları zəhv gördün də. Sən kimsən? Həmzə onları zəhv gördün. Məsələ ilə bağlı rəsmi qurumlar hələ münasibət bildirməyib. Baxsın, yuxarı təbəqədən baxsın dövlət qulluqçuları, daxil işlər naziri baxsın ki, bu adam ədəbsiz adamdır. Və eşitdiyimə görə güvənməyət üçün nəsə plan hazırlayırlar mənim həbsimlə bağlı. AXÇP sədri Əli Kərimli ironiya ilə yazıb ki, Daxil İşlər Nazirliyi 2020-ci ildə müxarifətçilərin həbsini açıq elan edib. O qızı da düdün ki, bir axdırın ki... Qızın valideynləri var, qızın valideyn qohumlarına sor, sən kimsən, hə? Qızın... Sən qızın... Xalqın... Qızın valideynlə, qızın nəslə közü kişi, yaxşı, sən gəlmişsə kişi namusu deyirəm. Qızın düdün ki, zorladım, maşına bassın, bəyəm. Qızın nəslə közü kişi yoxdur, sən kişisin, hə? Qulaq as. Qızın nəslə közü kişi yox, sən kişisin, hə? Zəmin Salayevin həbs edilməmişdən əvvəl verdiyi sonuncu müsahibəni sizlərə təqdim edirik. Bu Həmzənin əhatəsi çox böyükdür. Atası çox imkanlı şəxslərdəndir, biznes adamıdır, Dərnəgürdə böyük bazalar rəhbəridir, özü imkanı çox yüksəkdir. Azizə Səlyanə 4 dəlik sürür, hər gün bir dəlik sürür, hələ nömrəsini özü deyir ki, nömrəmi 30 min alıram. Lexusa bax, Həmzə, Həmzə maşındır, bax onun Həmzə. Səlyanda qızı zorlayır. Zorlayır qızı, deyir ki, indi də deyir ki, mən Cənab Nazir Vilayət Eyvazovun qohumuyam. Günləri onsuz da, mən elə öz siyasi fəaliyyətimlə də bağlı, bu 2019-cu ilin yanvar ayından düz dekabr ayına qədər, ilin sonuna qədər mən 5 dəfə siyasi fəaliyyətimlə həbs olunmuşam, hamısı da şərrəmiylə həbs olunmuşam. Yəni, ehtimalım var ki, gəl də haradasa bir şərrənmə metodundan istifadə edə bilərlər. Bəli, məsələn, işgəncə almışam bu rayonda, bunu Avropa Birliyinə çıxıb, ondan sonra ambusman bilir, ambusmandan bilirlər mənim işgəncəmi, Aypara cəmiyyəti, Xat cəmiyyəti mənim işgəncəmi bilir. Yəni ki, hər bir halda mən görmüşəm bu şeyləri gördüyümə görə, bilirəm ki, gəl də mənə şər metodundan istifadə edib həbs edə bilərlər. Yəni, ondan da qorxmuram, çəkinmirəm. Əgər mən günahım rayonumun qeyrəti namusunu çəkməkdirsə, həbs neyin ki həbs olmaq? Bu rayonun üstündə, Azərbaycan torpağının üstündə, bütövlüyün üstündə, bayrağın üstündə ölümə də getməyə hazıram.